Hoş gördük değerli hemkarlar. Ben Azer Esret, ATT'in Demokratik Təsisatlar ve İnsan Hakları Bürosu'nun Qardaş Türkiye'de geçirilen prezident ve parlament seçkilerinde kısa müddetli müşahidəçisi olarak iştirak etmişim. Az önce Bakı'ya qayıtmışam Ankara'dan ve Bakı'ya qayıtmaqla beraber dərhal da mətbuat önünde çıkıp açıklama vermek zorunluluğu duymuşam. Soruşa bilirsiniz ki, niye belə tələsə-tələsə bu açıklamanı verirəm? İzahı indi eşidəcəksiniz. Birincisi, qardaş ölkədə keçirilən seçkilərlə bağlı bütün prosesləri əlbəttə ki, ilk gündən yaxından izləmişəm. Yəni, orada nə baş verdiyini, siyasi qüvvələrin imkanlarının necə olduğunu, kimlərin yarışa qoşulduğunu, hətta parlament üzvlüyünə iddia edənlər arasında şəxsən tanıdığım insanların olduğunu ayrıca vurgulamaq istəyirəm. Yəni, qardaş ölkədəki siyasi prosesləri oradan buradan öyrənmiş birisi deyiləm, şəxsən bilən birisiyəm. O baxımdan, əlbəttə ki, Türkiyədə baş verənlərə mənə elə gəlir ki, elə şəxsən mən daha düzgün qiymət verə bilərəm. ATT-in dəvəti üzrə biz may ayının 9-unda artıq müşahidə missiyasının tərkibində Ankaradaydıq. Yəni, şəxsən mən Ankaradaydım, müşahidə missiyasında biz fəaliyyətimizə başladıq. İlkin olaraq təlimatlar, yönləndirmələr, məlumatlandırmalar və s. Yəni, bu bir prosedur məsələsidir. Ondan sonra da məni bir Fransadan olan bir xanımla birlikdə, yəni ATT müşahidə missiyasında qaydalar belədir ki, tək müşahidə aparılmır, mütləq iki nəfər gedir və ATT-in də prinsiplərindən biri gender balansını mütləq gözləməkdir. Ona görə də bir kişi, bir qadın olaraq deməli heyətlər göndərilir. Məni Adana vilayətinə göndərdilər, mənimlə bərabər həmin təbii ki Fransadan olan xanım, eyni zamanda bizimlə bərabər daha 6 heyət Adana vilayətinə göndərildi. Adana'da biz ilkin oradakı uzun müddətli müşahidəçilərlə fikir mübadiləsi apardıqdan, məlumatlandıqdan sonra bizi 2 heyət olaraq, yəni mən və o Fransız xanım, bir də başqa 2 nəfərlik heyəti Mersin vilayətinə göndərdilər. Yəni biz getdik, Mersin'də yerdəki durumla tanış olduq. Bir gün vaxtımız oldu, may ayının 13-də, yəni səs vermədən bir gün öncə gəzdik, gördük, görüşlər keçirdik. Özəlliklə də Mersin'in Ərdəmli ilçəsinin, rayonunun, dairə seçki komissiyasının ofisinə getdik. Və orada görüşdük, nə üçün gəldiyimizi izah etdik və şəxsən mən özüm oranın rəhbərindən xahiş etdim ki, bütün məntəqələrə məlumat versinlər ki, biz ərazidəyik. Səs vermə günündə biz bu heyət olaraq, yəni 2 nəfər, istənilən seçki komissiyasına, seçki məntəqəsinə gələ bilərik, orada suallarımız olacaq, xahiş edirik, narahatlıq olmasın, suallarımız cavablandırılsın. Sağ olsunlar, həqiqətən də mayın 14-də səhər erkəndən saat 7-yə qalmış, səs vermə onlarda 8-də başlayır, 7-yə qalmış biz artıq məntəqələrdən birinin önündəyik. Və ilkin müşahidəmiz bu idi ki, vətəndaşlar səs vermə başlamazdan öncə gəlməyə başlamışdılar. Yəni, fəallıq hiss olunur. Və bizə də Türkiyədən dostlarımız həmişə deyir ki, həqiqətən də orada vətəndaşlar səs vermədə fəal iştirak edirlər. Biz bunu gördük. Ondan sonra, yarım saat sonra biz məntəqəyə daxil olduq. Daha doğrusu, binaya daxil olduq. Bunlarda bizdən fərqli olaraq, məntəqələr biraz kiçik olur, yəni bizdə tutaq ki, 1000 nəfər, 1500 nəfər səs vermədə iştirak edirsə bir məntəqədə, onlarda 250 nəfər, 350 nəfər, 400-ü keçmir say. Ona görə də bir binada bir neçə məntəqə olur. Biz daxil olduğumuz binada da bir neçə məntəqə var idi. Bina rəhbərindən xahiş elədik ki, bizə məntəqələrdən birini göstərsin, biz gedək orada ilkin müşahidələrə başlayaq. O da dedi ki, biz sizə hər cür yardım etməyə hazırıq, istənilən otağa buyurun, yəni harada səs vermə təşkil olunur, orada müşahidə aparın. Yəni, hər hansı əngəl ilk dəqiqədən, ilk saatdan biz hiss etmədik. Beləcə müşahidəmiz başladı, bülletenlərin sayılması, zərflərin sayılması, qutunun möhürlənməsi, komissiya üzvlərinin yerində olub-olmaması, komissiya üzvlərinin hansı partiyaları təmsil etməsi, bütün bu məsələlər haqqında biz informasiya topladıq və saat 8
tamamda artık komissiya elan etdi ki, biz səs verməyə hazırız. Bu mərhələyə qədər heç bir pozuntu yoxdur. Ondan sonra biz 8-dən başlayaraq səs vermə prosesini də izlədik. Hər hansı pozuntuya rast gəlmədik. Fransız tərəfdaşımla birlikdə əlimizdə olan müvafiq formaları doldurub oradan uzaqlaşdıq. Bunu niyə təfsilatı ilə danışıram? Çünki sonra deyəcəklərimin bunlara dəxli var. Və gün ərzində biz ümumilikdə 9 məntəqədə səs verməni izlədik. Birinci açılışda olduğumuz yerdə izlədik, əlavə 8 məntəqəyə də getdik. Məhz Ərdəmli ilçəsində. Və bütün məntəqələrdə çox hörmətlə qarşılandıq. Bizə çay təklif etdilər. İstədiyimiz kimi davranmaq, istədiyimiz yerdə oturmaq, istəyəndə çıxmaq, daxil olmaq, heç bir problem olmaq. Və partnyorum, tərəfdaşım da bundan çox məmnun idi. Biz birlikdə müşahidələrimizi apardıq bütün məntəqələrdə. Yenə də hər hansı bir problemlə rastlaşmadıq. Və qələmi də mən o xanıma vermişdim ki, formaları siz doldurun. Yəni, mən bir türkəm, azərbaycanlıyam, hər hansı bir şübhə olmasın deyə, yaxud nəsə düşünməsinlər deyə, formanı siz doldurun. Təbii ki, oradakı sualların cavablarını birlikdə cavablandırırdıq. Amma o, necə deyərlər, o quşu qoymağı ona həvalə etmişdim. Və formalar da elektron formalardır, yəni o kağız üzərində doldurulur, qələmlə elektron şəkildə göndərilir, telefon üzərindən və o da birbaşa mərkəzə gedir. Yəni bizim artıq ora müdaxilə etmə imkanımız yoxdur. Və işin sürətli aparılması üçün mən tərcüməçimizdən xahiş eləmişdim ki, xanım üçün tərcümə ilə mən özüm türk dilində danışacağım, suallara tez cavab almaq üçün, vaxt itirməmək üçün və belə də işləyirdik. Günün sonuna qədər biz işimizi gördük, sonda bir məntəqədə qapanışı müşahidə etdik, orada da hər hansı problemlə rastlaşmadıq. Yəni, yenə də bizə hörmət, buyurun, burada əyləşin, sizə çay təqdim eləyək, nə kömək eləyə bilərik, yəni heç bir əngəl filan yoxdur. Və Türkiyədə Azərbaycandan fərqli olaraq səslərin sayılması qapalı şəkildə aparılmır. Bilirsiniz də, Azərbaycanda səs vermə bitdi mi, məntəqənin qapısı bağlanır, giriş-çıxış yasaqlanır ki, kim içəridəsə qalır, müşahidəçilər, komissiya üzvləri, partiya nümayəndələri, yaxud deputatlığa namizədin nümayəndələri və çıxa bilməzsiniz. Ta ki, saylar deməli, səslər sayılır, protokol tərtib edilir, iş bitir ondan sonra. Amma orada elə deyil. Orada binanın da qapıları açıq tutulur seçki məntəqəsində. Və istənilən vətəndaş, küçədən keçən bir adam belə gəlib ora daxil ola, müşahidə edə bilər. Bunun üçün MSK-da bizdəki kimi, yaxud dairə seçki komissiyasında gedib qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Yəni, təsəvvür edirsiniz də nə qədər açıq bir sistem ki, istənilən vətəndaş bu prosesdə iştirak eləsin. Ona görə də bizim sonuncu məntəqədə, binada daha doğrusu, 6 məntəqə var idi. Mən də belə qərara gəldim ki, bu 6 məntəqənin hamısında müşahidə alxar. Girib çıxa bildiyimizə görə. Rahat rahat. Fransız xanım bizim olduğumuz məntəqədə oturdu tərcüməçi ilə birlikdə. Zatən prosesi şəffaf şəkildə aparırdılar. Mən isə bütün digər otaqları gəzirdim ki, görün harada proses necə gedir. Və 6 məntəqənin 6-sının da protokollarını əldə elədim. Yəni, səslər sayıldı, bitdi, üstə gəldə səslər necə sayılır? Bülletən çıxarılıb, zərflərdən yığılıb bir tərəfə, sayılıb, ondan sonra kimin lehinə verilibsə səslər, bülletən açıq şəkildə, bax burada necə, belə tutmuş amma, hər kəs görə biləcək. O cür hər kəsə göstərilir və qalibin, orada lehinə səs verilən adamın adı ucadan deyilir. Və o səsləri biz sadəcə öz otağımızda eşitmirdik. Digər otaqlardan da o səs o qədər uca səslə deyilirdi ki, yəni o addar, biz oradan da işidirdik və açıq bir şəkildə, şəffaf bir şəkildə səs vermə keçirilir. Polis müdaxiləsi olmuyor, jandarm müdaxiləsi olmuyor, dövlət qurumlarının təmsilçilərinin müdaxiləsi olmuyor. Hər hansı kənar şəxslərin, o cümlədən də hakim AK Partinin nümayəndələrinin hər hansı müdaxiləsi olmuyor. Əlavə olaraq, CHP-dən, Cumhuriyyət Xalq Partiyasından və eyni zamanda İYİ Partidən
Müşahedeçileri biz mentegelerde görmüşüz. Ve onlara sual vermişik ki, hansısa şikayetiniz var mı? Hansısa pozuntu var mı? Onlar da deyirler ki, abi her şey yolunda. Yani ben onlarla Türkçe danıştım. Ve bizim o hanıma da bu tercüme oldu. Yani sözümün canı oldu ki, ses verme bitti, bizim mentegede sayılar seçildi, sesler sayıldı, özür istirem. Ve bununla da biz gittik daire seçki komisyası. İş o kadar seligeli kurulmuştu, o kadar operatif kurulmuştu ki. 350'ye kadar mentege vardı o rayonda, o daire arasında. Hemen mentegelerin demek olar ki hamısı aynı vaxta daireye artık sayılmış sesleri getirmişler. Yani bülletenler bir torbaya koyulup, mühürlenip, imzalanıp, ondan sonra protokollar da aynı torbaya koyulup, mühürlenip, imzalanıp ve orada büyük bir növbe düzülmüştü. Sağ olsunlar bize yol açtılar ki bunlar AT-AT'in müşahidecileridir. Düz bize apardılar komisyonun yanına. 5. mertebede. Adliye binası. Ve bize orada yine de şerait yarattılar. Çay teklif ettiler. Dediler uygun bildiğiniz yerde oturun, müşahede edin. Elave suallarınız olsa biz buradaya cevap vereceğiz. Yani bir de siz o kadar nezaketli bir şekilde kabul edildik ki. Yani burada şikayet etme için hiçbir yer yokuydu. Gönderdiğimiz 9 müşahede protokolü, forması, bir açılış forması, bir kapanış forması, hamısında %100 ala kıymet vermişim. Ses vermeye. Çünkü ala kıymet vermemek için sebep yok. Ve bu kıymeti de hürmetli Fransız hanım özelliğiyle yazdı. Ki pozuntu yoktu. Suallar var, hamısının kabağına cevaplar yazdı. Şimdi böyle bir mühitten sonra, böyle bir münasibetten sonra ayın 15'inde biz artık Mersin'den Adana'ya geldik ki bizim merkezimiz bölge üzere oradaydı. 15'inde akşama doğru Mersin'de biz birlikte fikir mübadelesi yapardık. Yani diğer heyetler de geldi. 7 heyet, 14 kısa müddetli müşahedeçi, 2 nefer uzun müddetli müşahedeçi. Yani 16 nefer kapalı kapılar arkasında başka hiç kimin iştiraki olmadan müzakere yapardık. Hamı danışırdı ki nece oldu, ne gördüler, ne inediler vesaire. Yalnız bir heyetimiz gecikirdi. Osmaniye'den geldi. Bu adı, bu vilayetin adını yanında saklıyor. Osmaniye. Onunla bağlı elave malumat verecek. Demeli o heyet bir hayli gecikti. Ona kadar biz fikir mübadelesi yapardık. Bazı heyetler hayati tehlike hissettiklerini deyirdiler. Ben de buna tecrübelenirim. Ki bizim akı öyle bir müşahidemiz olmayıp niye olmalıdır hayati tehlike? Hatta ben onu da hatırlattım ki biz Mersin'e çatan kimi tercümeçimize polis zeng etmişti ki onlara eskort lazımsa, yardım lazımsa biz iki polis ayırarak müşahede eylesinler. Yani ara gitme lazımdı filan. Biz dedik ki çok sağ olsunlar, ihtiyaç olsa zeng edecek. Dediler sizin için nice uygunsa. Bizim vazifemiz sizin güvenliğinizi temin etmektir. Eğer özünüzü güvende hissedirsinizse, bize ihtiyaç yoksa hiçbir problem yoktu. Ama telefon numaramızı saklayın, gerek olduğunda derhal zeng edin. Yani hiçbir güvenlik problemi olmadan işimizi görmüşüm. İndi ben burada eşitmeye başladım ki bazı heyetler hayati tehlikelerinin olduğunu dediler. Bazı heyetler dedi ki bizi aparmışlar, binalar hissedildi ki teze boyanmıştı, bizi aldatmak istiyordular. Yani bina teze boyanıpsa ne dertli var, köyde boyanıpsa ne dertli. Ne bileyim biz binaya girende gördük çatlar var idi, zelzele bölgesi. Yani Adana, Mersin, Hatay, Osmaniye, bunlar hepsi zelzele bölgesi. Orada dağılan yerler var, çatlayan yerler var. Yani bilmirsiniz hale gelmişsiniz. Yani adama diyenler de. Neyse sözüm ama buna o kadar ben de olmadım. Osmaniye'den gelen heyetimiz geldi çıktı. Bir Fransız beyefendiydi, bir nefer de Danimarkalı yaşlı bir hanımefendi. Geldiler, gelen kimi söz bunlara verildi. Ve o Fransa'dan olan kişi açık şekilde başladı demeye ki biz Osmaniye'ye çattık, bir gün gezdik, gördük, ses verme gününde seher tezden bizi güdmeye başladılar. Arkamızca düştüler, hatta bizi ölümle hedelediler.
Açığını deyim ki, mən təcrübəli adamam. Yəni, beynəlxalq missiyalarda iştirak eləmişəm, seçkiləri müşahidə etmişəm. Çoxlu xarici ölkələri gəzmişəm, fərqli mədəniyyətlərlə üz-üzə olmuşam. Yəni, məndə təcrüb yalandı ki, buna niyə hədə gəlsinlər, niyə bunu öldürmək istəsinlər ki? Və bu düz bir saat Osmaniyədə təhdid altında olduğu haqqında bir məruzə oldu. Və ardından da onun dediklərini o xanım da təsdiqləyirdi. Və söz arası da qayıtdı, dedi ki, bəs bizim belə təhlükədə olmağımızla bağlı mərkəzə məlumat verdik, şikayətləndi ki, siz niyə bizə köbək etmədiniz? Bizim oradakı uzun müddətlilər də dedi ki, bəs biz çalışdıq filan və ondan sonra nə baş verdi? Deməli, bu adam qeyd elədi ki, bəs bütün bunların fonunda CHP-dən və İYİ Partidən olan adamlar bizə yaxınlaşdılar, ingilis dilində, təmiz ingilis dilində. Dedilər ki, biz sizə kömək etmək istəyirik, görürük təhlükə altındasınız. Və bizi də deyir, təhdid edənlər AK Partinin cahil üzvləri. Belə müşahidə missiyası mı olar? AK Partinin cahil üzvləri. Bunları sən demə öldürməklə hədəliyirlər. Məntiq ardalı bunlar. Niyə öldürsünlər ki bunlar? Və işin başqa bir tərəfi də var. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun bu missiyasının qaydalarına görə həyati təhlükə yaranarsa, missiya dərhal dayandırılmalıdır. Amma sual yaranır. Bu adamlar səhərdən ölüm təhdidi ilə üz-üzə olurlar. Seçkini axıra kimi müşahidə edirlər. Necə olur? Və daha təəccüblüsü, buna xüsusi diqqət yetirmənizi istəyir. Mənim partnerim olan Fransız xanım, ondan sonra ona kimi danışmırdı. Həmin o Fransıza dəstək olaraq qayıtdı ki, mən də məntəqələrdə özümə təhdid hissim. Siz təsəvvür edirsiniz, mənim sifətimi görmək lazım. Ki mən neçə gündür bununla gəzib dolaşıram, hər yerdə başımıza dolanır var, fır-fır. Yəni bu qadının heç bir şikayəti olmuyor, gənc bir xanımdır. Və o fransız onu danışan kimi, bu da buradan qayıtdı ki, mən də özümə təhdid hissediyordum. Mən də belə döndüm, yanaşı oturmuşduq, dedim, axı, mən görmədim heç bir təhdid. Laq tutaq ki, mən görməmişəm, mənə niyə demirdiniz? Laq tutaq deməm siz, axı, biz formaları yazıb doldurub göndərəndə heç bir şikayətimiz olmadı. Qayıtdı ki, sənin başın qarışmışdı, türklərlə türkcə danışırdın, söhbət edirdin, gördün. Başa düşdüm ki, bu Fransadan gələn heyəti təlimatlandırıb göndərdilər. Çünki o adamın deməsi ki, bizi öldürəcəkdilər, təhdid edirdilər, özdə kim öldürəcəkmiş, AK Partinin cahil üzvləri. İfadəni belə də işlətdi. Və xüsusi vurguladı ki, CHP-lilər və İYİ Partililər Avropada təhsil görmüş ingilis dilində danışan ziyalı intellektual adamları. Dəxli mi var? Yəni, ondan sonra mən başa düşdüm ki, bu xanım da Fransadan gəlib, o bəyəfəndi də Fransadan gəlib. Özdə heyətləri böyük idi onların, ölkənin hər tərəfinə yayılmışlar. 30 nəfəri artıca Fransadan gəlmiş. Yəni, başa düşdüm ki, görünür, bunlara kimsə təlimat verib ki, gözdən salınmalı. Və bayaq qeyd elədim Osmaniyə. Niyə məhz Osmaniyə? Sual olmalıdır. Məsələ ondadır ki, Osmaniyə Milliyyətçi Hərəkat Partiyasının başqanı Devlət Bahçəlinin məmləkətidir. O, oralıdır. Bunların bu qurğunu da orada qurması sırf türk milliyyətçilərinə qarşı, türk dövlətinə sadiq adamlara qarşı qurğudur. Yəni, AK Parti ilə birlikdədir MHP. Təbiidir ki, bunu orada qurublar ki, güya bunları kimsə öldürəcək və yeri gəlmişkən onu da deyim, orada sual olundu ki, bəs niyə polisə şikayət eləmədiniz? Yəni, öldürülürsünüz artıq. Qayıtdı, dedi ki, bilirsiniz, bizim tərcüməçiliyimiz var orada, qız. Biz onu təhlükə altında qoymamaq üçün rəsmi şikayət vermədik. Ki, o qız orada qalacaq. Biz çıxıb gedəcəyik. Onun başı ağrıyaqlar. Cəfəngiyyatdan başqa bir şey. Və bütün bunları bir tərəfə qoyuram, gəlirəm ən əsas məsələ. Bunları əlbəttə mən müşahidə etmişdim, öz qeydlərimi götürmüşdüm. Biz gəldik Ankara'ya, aynı 16-sında artıq mənim imkanım oldu, vaxtım oldu. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun
ATƏT Parlament Assambleyası və Avropa Şurası Parlament Assambleyası ilə birlikdə yaydığı ilkin dəyərləndirməni oxumaq imkanıdır. Və onda həqiqətən də mən dəhşətə gəldim. Elə bir tablo cızmışlar ki, sanki müharibənin içində seçki keçir. Sanki dəhşətli bir yerdə qanunun işləmədiyi, dövlətin hər şeyi ayaqlar altına atdığı bir mühitdə seçki keçirir. Təsəvvür edirsiniz, orada nələr yazdı? İddia edirlər ki, müxalif namizədlərin mediyaya çıxışı əngəllər. İndi hər şeyi bir yana qoyun. Hamınız televizora baxırsınız, Türk kanalları. Kılıçdaroğlunu görmürdünüz kanallarda. Sinan Oğan'ı görmürdünüz kanallarda, Türkiyə kanalları. TRT-də belə rəsmi çıxıb çıxış edirdilər onlar. Kılıçdaroğlunun bütün mitinglərini TRT verir. Şəxsən görmüşəm. Yəni bundan artıq nə etməli idi dövlət? Erdoğan'ı bir tərəfdə verirdilər, Kılıçdaroğlu'nu bir tərəfdə verirdilər, Sinan Oğan'ın o qədər də geniş fəaliyyəti olmayıb, yəni bir çox vilayətlərə ümumiyyətlə getməyib, miting keçirməyib, nə keçiribsə onu veriblər. Muharrem İncə də o da geniş kampaniya aparmamışdı, sonunda da geri çəkildi. Yenə də o harda nə görüş keçiribsə, nə tədbir keçiribsə hamısı verilir. Şəxsən görmüşəm. Amma bu hesabatda bunlar iddia edir ki, müxalifətə mediada imkan verilmir. Ondan sonra bunların irad bildirdiyi məsələlərdən biri nəymiş? Qadınların namizəd kimi seçkidə iştirakına şərait yaradılmıymış. Cəfəngiyyatdır. Yəni bu açıq bir seçkidir. İstənilən qadın öz namizədliyini irəli sürə bilər. Heç kimə qadınsan deyib bir yasaq tətbiq edilməyib. Üstəlik də hələ AK Partinin özündən belə nə qədər qadın namizədlər qalib gəlir. 40 nəfərə qədər səhv eləmək. Deputat olur. Yəni bu bir müsəlman şərt toplumudur. Təbiidir ki, burada qadınlar siyasi məsələlərdə o qədər fəal deyillər. Ona görə də kişilərin üzərində güc düşüb biraz namizədlərin sayı çox olur. Amma indi Amerika Birləşmiş Ştatlarının 200 ildən artıq demokratiya yaşı var. Bir dəfə orada qadın prezident görmüsünüzmü? Cəmi bircə dəfə Hillary Clinton prezidentliyə namizəd oldu. Onu da heç qoymadılar seçimdə. Yəni deməyim odur ki, İraq tutulacaq məsələ deyil. Açıq meydandır. Hansısa qadın iştirak etmək istəyibsə, ona bir sərt çəkilibsə, başqa məsələ. Amma yoxdur belə bir faktor. Olmayan fakta əsaslanıb siz necə bir seçkini gözdən salmaq istərsiniz? Ondan savayı, bəzi məntəqələrdə biz də görmüşük. Seçicilər bəzən görürsünüz ki, ailə ilə gəlir. Ailə də evdə, o, xüsusən də bu güney bölgələrində ailələrin say tərkibi geniş olur. Uşaq çox olur. Durub, ailəcə gəliblər səs verilər. Bunu irad tuturlar bunu. Ki, ailəcə gəlib səs verməyə cəhd edənlər olur. Nə etməlidirlər? Ata, ana, uşaqları durub gəliblər də gəlməsinlər. Niyə gəlməsinlər ki? Yaxud, məntəqə biraz aralda olur, adamın da bir minibüsü var, bütün ailəsini yığıb maşına gətirib ora. Baxırsan ki, şəxsiyyət vəsiqəsində bir ailədirlər. Yəni, nə etməlidir? 2-2 gəlməlidirlər maşın sürüb. Yəni, buna irad bildirilir. Yəni, bütün bunlar onu deməyə əsas verir ki, sanki ATƏT-in bu müşahidə missiyası Türkiyədəki seçkilərin nəyin bahasına olur olsun gözdən salmağa çalışır. Amma bir şeyi unudublar. İş ondadır ki, ATƏT-in bu missiyasında iştirak edən 210-dan artıq mən də daxil qısa müddətli müşahidəçilərin az qala 95%-i seçkiyə müsbət qiymət verir. Müsbət, yəni heç bir problemsiz. Bizim kimi. Ki bu seçki heç bir problemsizdir. Bütün bunların fonunda ATƏT Avropa Şurası Parlament Assambleyası və ATƏT Parlament Assambleyası ilə birlikdə necə belə bir hesabatla seçkini gözdən salır? Və hansı haqla? Və buna görə də dəyərli həmkarlarım, mən hesabatı oxuyandan sonra əslində Ankara'dan Bakıya uçarkən Bakıda, burada biletlə bağlı danışıqlar aparırdım ki, ayın 24-də yenidən qayıdıb ikinci turu izləməliyəm.
Çünkü ben ATET'ten artık o teklifi almıştım, razılık da vermiştim. Yani biletimi almaya başlamıştık, yazışırdık Bakı'yla. Ve ben artık o hesabatı okuduğuma göre teyareye binende Bakı'ya buraya yazdım ki bilet almayayım. Ben bu misyada iştiraktan imtina ediyorum. Ona göre imtina ediyorum. Benim kimi adamların hesabatları bir tarafa atılıp kimlerse evvelceden tertip ettiği hesabatı cemiyete takdim edilir. Kimlerse bütün dünyanın gözü kabağında geçirilmiş normal, şeffaf bir seçkini gözden salmamıştır. Özü de seçki gününe, ses verme gününe dahli olmayan meseleler. Ki ne bileyim kanunvericilikte bu çatışmırdı. Ki ne bileyim muhalif namizetlerin güya halkın görüşüne engel olup harada olup biz niye görmemişiz? Elə Adana'ya biz gedəndə oradakı bizim yerli koordinatorlar bizə məlumat verdilər ki, Recep Tayyip Erdoğan Adana'da miting keçirib 15 min adam iştirak edib, Kılıçdaroğlu miting keçirib 30 min adam iştirak edib. Engel olsaydı olardı mı bu? Mümkün olardı mı? Necə olur ki, müxalifətin əsas namizədi 30 min adamı yığa bilir meydana? Ölkənin rəhbəri, hazırda fəaliyyətdə olan prezident və prezidentliyə namizəd 15 min adam yox. Bu artıq özü ondan xəbər verir ki, dövlət bu prosesdə heç cür qarışmayıb. Heç bir süni hərəkətlənmə olmayıb. Amma bunlar iddia edir ki, güya hakimiyyət bütün əlindəki imkanlardan istifadə edərək seçkini öz xeyrinə həll etməyə çalışır. Ona görə də mən düşünürəm ki, dəyərli həmkarlarım, bundan sonraki mərhələdə əlbəttə ki, bu seçkini mən müşahidə edə bilmərəm. Çünki bunlar indi belə, nə bilim, həyati təhlükə, ölüm təhkidi və s. kimi nağıllar danışaraq gözdən salma kampaniyasına başlayıblarsa, zaten qalib gələcək Recep Tayyip Erdoğanla bağlı yəqin ki, nəsə pis planları var. Və o pis planlarda da bizim adımızdan istifadə etmək istəyirlər. Mən Azərə Sırədəm. 20 ildən çoxdur, hətta 30 ildən çoxdur seçki prosesləri ilə məşğul oluram. Bəzən deputatlığa namizəd kimi, bir çox hallarda seçki müşahidəçisi kimi, Azərbaycanda, Azərbaycandan kənarda uzun müddətli, qısa müddətli missiyalarda iştirak etmişəm. Və heç vaxt vicdanımı satmamışam. Heç vaxt ağa qara deməmişəm. Nə görmüşəmsə onu demişəm. Hətta xətrini istədiyim adam uduzanda da demişəm ki, burada ədalət var. Ədalət var. Uduzursansa uduzursan. Yəni seçki elə bir prosesdir ki, xalq səni istəmirsə, sən orada ola bilməzsin. Türkiyədə də bu oldu. İndi görürsünüz, 49,5% səslə Recep Tayyip Erdoğan ikinci tura gelir. Əslində qalanda bir bələcə saxtakarlıq eləsəydi, azacıq, xırdaca, indi birinci turdan o artıq seçilmiş. Yəni, rəsmiləşdirmişdi seçilməyi. Amma görürsünüz, onu belə eləmir. Və eləmədiyi təqdirdə. Bunlar yenə də əllərindən gələni edirlər ki, müxalifətin namizədi qalib gəlsin. Və üstəlik də, mən onu da müşahidə etdim ki, faktiki olaraq o heyətdə gələn adamların böyük əksəriyyəti sanki ona köklənmişdir. Səs vermədən qalan. Ki, Kılıçdaroğlu qalib gəlmədi. Bunun bizə nə isti sorumu? Müşahidəçi neytral olmalı. Şəxsən mənim əlbəttə təqdirim var Türkiyə ilə bağlı. Amma xatırlayanlar varsa, Facebook hesabımda yazdım, açıqlama verdim. Oraya yetməzdən bir həftə öncə. Ki, may ayının 17-sinə qədər qardaş Türkiyə ilə bağlı heç bir siyasi şərh verən deyiləm. Bunu ona görə yazdım ki, neytrallığımı qorudum. Və bugünə qədər, indiki ana qədər də susmuşdum. Heç bir açıqlama vermədim. Amma məcburam ki, bu prosesin dayandırılması üçün bizim də adımızdan istifadə edərək qardaş ölkəyə böhtan atılmasında alət olmamalı üçün bugünkü açıqlamanı verir. Hamınıza təşəkkür edirəm. Mən düşünürəm ki, Azərbaycan xalqının da bu yöndə marifləndirilməsinə ciddi ehtiyac var. Çox sağ olun. Azərbaycan, bu ATT fəaliyyətdən bağlı, yəni bu ilk verədik halı deyil, başqadır.
Bakıda da olub, mən sizə xatırladım. Bəli, 2015-ci ildə Qazaxıstanda prezident seçkisini müşahidə etmişəm, yeri gəlmişlər. Orada da bu problemlə üzləşmişdik. Orada da mən ümumi müzakirədə çıxış edib bu fikirlərimi demişdim. İndi bu dəfə o ümumi müzakirəmiz ayın 19-u Zoom üzərindən olacaq. Orada imkan olsa mən fikirlərimi deyəcəm.